Hər vaxtınız xeyir olsun dostlar. Bugün bir mövzuya toxunacağım. Bu mövzu barədə son vaxtlar xüsusilə səhifəmizə yeni üzv olan dostlarımız çox sual verirlər. Mövzu budur ki, Orxan müəllim, siz deyirsiniz ki, dinləmə edin və bununla ingilis dilini öyrənin. Yaxşı, bəs mən dinlədiyim mətni başa düşməsəm necə? Elə yenə də dinləyim. Dostlar, mən əslində buna cavab vermişəm. Sadəcə yeni bir video çəkim ki, yeni dediyim kimi qoşulan insanlar bu suala konkret cavab bilsinlər. Təbii ki, başa düşmədiyimiz şeyi dinləməyin heç bir anlamı yoxdur. Misal üçün, mən bu dəqiqə bir Yapon dilində nəsə qulağıma qoysam, dinləsəm və başa düşməsəm, istəyirsiniz növbəti 10 il ərzində onu dinləyim, onun heç bir faydası yoxdur. Biz dinləmə deyərkən, Dr. Stephen Krashen'in dili ilə desək, comprehensible input, yəni başa düşülən məlumatı dinləməliyik. Yaxşı, bəs deyə bilərsiniz ki, Orxan müəllim, mən qoydum. Birincidən necə ingilis dilində başa düşüm? Mən necə o tekstdən tanış olum? Bəli, bu da çox gözəl sualdır. Ona görə də mən həmişə, xüsusilə mənimlə Self Study ilə işləyən dostlar da bilirlər ki, biz adətən bir dərsi 15 günə böləndə onun təxmini 3-4 gününü mətnlə tanışlığa və qulağın o mətnə öyrəşməsinə sərf edirik. Yəni ki, ən başlıca birinci gün biz hələ dinləmə, danışıq, bunları etmirik. Sadəcə teksti qoyuruq qarşımıza və çalışırıq ki, onu oxuyaq və mənasını çıxaraq. Diqqət elədiniz, mən demədim tərcümə edək. Dedim ki, mənasını çıxaraq. Çünki bu iki söz tamam fərqli mənalara gətirib çıxar. Tərcümə odur ki, sən hansısa bir dildən öz dilinə tərcümə etmiş olursan. Yəni, bir dildən o biri dilə. Mənasını çıxarmaqsa odur ki, misal üçün ingilis dilində sən bir sözü bilmirsən, bir idiomanı deyək, bilmirsən, frazanı bilmirsən, amma o frazanın yenə də ingilis dilində sadə şəkildə izahatı vardır. Adətən mənimlə self-study işləyən yoldaşlar bilirlər ki, mən beginner-dən tələbə götürmürəm. Çünki etiraf edirəm ki, beginner-dən self-study çox çətin olar. Mümkünsüz deyil, amma çox çətin olar. Boşuna vaxt itirmiş olarsınız deyərdim. Ona görə o insanlara təklif edirəm ki, hansısa bir müəllimlə və yaxud da ki, bacarlarsa özləri bir müddət məşğul olsunlar və elementary səviyyəni adlayandan sonra, yəni o səviyyədə rahat oxuyub başa düşə biləndən sonra bitti qutartı bizə bəs edər. Niyə görə? Çünki nə qədər idioma çətin olur olsun, hər bir idiomanın elementary səviyyəsində açıq açıqlaması vardır. Aydınmı dostlar? Yəni ingilisdən ingilisə. Ona görə yoldaşlar, mənim verdiyim proqramda belədir. Biz ingilis dilini qoyuruq teksti qabağımıza və həmin tekstin mənası digər tekstdə siz üçün açılır və beləcə siz həmin mətnlə tanış olmuş olursunuz. Əgər vizual olaraq artıq mənaya tanışıqsa, yalnız bundan sonra biz ilkin mərhələdə sinxron olaraq dinləmə və oxumağı eyni vaxtda aparmalıyıq bir neçə gün. Ondan sonra artıq tekstləri qatlayıb qoymaq olar kənara və yalnızca dinləmə və sonrakı mərhələdə dinləyib danışmağa keçə bilərik. Xülasə dostlar, başa düşmədiyimiz heç bir mətni dinləmirik. Öncə mətnin vizual olaraq kağız formatı ilə tanış oluruq, mənasını anladıqdan sonra artıq dinləməyə keçə bilərsiniz. Ümid edirəm faydalı oldu. Hər hansısa bir sualınız varsa, şərh bölümünə və yaxud da ki, direktə yaza bilərsiniz. Növbəti videolarda görüşərədək. Self-study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.